Adı Dədə Qorqud dastanında çəkilən Gəncə, ayrı-ayrı vaxtlarda Ulu Şərqin ticarət, elm, ədəbiyyat və incəsənət mərkəzlərindən biri olmuşdu. Qırmızı kərpiclə tikilən, indi isə tarixi abidəyə çevrilən memarlıq nümunələri müasir Gəncənin gözəlliyinə xüsusi ahəng verir. Bir vaxtlar Gəncəyə qırmızı şəhər də deyirdilər. Tarixin yaddaşında Gəncə kimi əbədiləşən bu şəhər xalqımıza Nizami Gəncəvi, Məshəti Gəncəvi, Cavad xan, Mirzə Şəfi Vazeh və daha neçə-neçə dühalar bəxş edib. Bu dahilərin arasında Azərbaycan xalqının böyük oğlu, dünya şöhrətli bəstəkar Fikrət Əmirov da var. Gəncə çayının sularının nəğməsi ulu yurda əbədi layla edilir. Bəlkə də bu paklıq, bu əbədi nəğmə ilə balaca Fikrəti özünə cəlb edir. Saatlarla suların nəğməsini dinləməkdən, suların qoynuna atılıb o paklığa, həzin musiqiyə bələnməkdən doymazdı. Fikrət Əmirov bu evdə dünyaya göz açmışdı. Bu qapıdan kimlər keçməmişdi? Niyazi, Bülbül, Rəşid Behbutov, Zülfü Adı Gözəlov, Seyid Şinski, daha kimlər, kimlər? Fikrət Əmirov öz ilk əsərini bu divarlar arasında yaradıb. İlk uğurlarının sevincini də burada yaşayıb. Yayda evinin qarşısından keçən küçəyə su səptirərdi. Qonşular da, yolu buradan keçənlər də bilirdilər ki, birazdan qapı ağzına qoyulmuş stulda Fikrət Əmirov oturacaq. Saatlarla işləyəndən sonra burada oturub dincəlməyi xoşlayırdı. Atası Məşədi Cəmil Fikrəti musiqiçi kimi görmək istəyirdi. Ona görə də ona tar çalmağı öyrətmişdi. Hələ balacaykən o Azərbaycan klassik muğamlarını bilirdi. Ordu sıralarından anasına göndərdiyi məktublar da qəribə notlar üzərində köklənirdi. Böyük musiqiyə aparan yolun astanasında Fikrət Əmirovun addımları çox uğurlu alınırdı. Artıq həyatının musiqi ilə əbədi bağlı olacağı da məlum idi. Fikrət Əmirov yaradıcılığı o qədər çox şaxəli, geniş əhatəli, mövzu darlığı bilməyən yaradıcılıqdır ki, o illər də keçsə, yarandığı gündən ta bu günə qədər özünün təravətini daim qoruyub saxlayır, həmişə müasir səslənir, həmişə sevilir. Mənə belə gəlir ki, bundan sonra da seviləcəkdir. Mən bunun başlıca əsasını bir şeydə görürəm. Fikrət Əmirov yaradıcılığı üçün sırf özünə məxsus cəhəti olan ənənə və novatorluq məsələsidir. Fikrət Əmirov yaradıcılığında ənənə və novatorluq vəhdət təşkil edir. Fikrət Əmirov haqqında danışarkən desək ki, o daim simfonik janrda yazan bəstəkardır. Və yaxud mahnı janrında, balet janrında yazan bəstəkardır. Bu deyim onun üçün yaddır. Çünki onun müraciət elədiyi mövzular o qədər müxtəlifdir ki, geniş əhatəlidir ki, amma bu müxtəliflikdə vəhdət təşkil edilən, eyniyyət təşkil edən bir şey də var ki, onun hamısı eyni uğura malikdir. Hamısı eyni uğurlu cəhətlərə malikdir. Onun istər opera janrında yazmış olduğu operası, istər balet
janrında yazmış olduğu yaradıcılık nümunəsi, mahnı janrında yazmış olduğu, filmlərə bəstələdiyi, dram əsərlərinə bəstələdiyi mahnılar hamısı bir-birindən maraqlıdır, estetik zövq verəndir və həmişə ürək açandır. Ahır qaldın tək alaş İndi neyləyim mən Ah, sevil görən hardadır Oh, bu evdən getəli Görən nə haldadır Gör nə günlərə qaldın Öz cəzandır Tək palaş Hamının üzü döndü Ahır qaldın Tək palaş Vermərəm könlümü Bir dilbərə Bundan sonra Olmaram mail o Bir minbərə Bundan sonra İllərin sonlarında Moskvada Azərbaycan Ədəbiyyatı və İncəsənəti 10 günlüyə böyük hazırlıq işləri gedirdi. Hüseyin Cavidin Şəhsənin piyesindəki kör ərəbin mahnısını mən 13 yaşında, 14 yaşında oxumuşdum. Məşq zamanı bu mahnını ifa eləmək istəyənlər də çox idi. Amma Fikrət Əmirov məni dinləyəndən sonra və o özü mənim balaca dostum oxuyacaq mənim mahnımı deyə ətrafındakilara bildirmişdir. Fikrət Əmirovun Hüseyin Cavidin Şeyx Sənan dramına yazdığı məşhur Kör Ərəbin mahnısı bütün respublikada şöhrət qazanmışdı. Onun ilk ifaçısı Məmmədəli Əliyev idi. Bu mahnı o qədər sevildi ki, rejissor Rauf Kazimovski onu lentə aldı. Never
1972-ci ildə bir xoş təsadüf mənim həyatımda oldu. O illərdə mən Ölməz Fikrət Əmirovla tanış oldum. Və bir gün Fikrət Əmirov məni Bəstəkarlar İttifaqına dəvət elədi. Birinci katibi idi Bəstəkarlar İttifaqının. Dəvət elədi və mənə təklif elədi ki, mən Moskvada sütunlu salonda bəstəkarların qurultayı keçirilirdi. O salonda oxumağı mənə SSRİ Dövlət Estrada Simfonik Orkestri, Silantivin Orkestri ilə oxumağı mənə dəvət elədi və təklif elədi. Böyük məmnuniyyətlə mən bu dəvəti, təklifi qəbul elədim və çox, demək olar ki, mənim yaradıcılığımın bir növrəsini, mənim yaradıcılığımın, uğurlarımın fundamentini Fikrət Əmirov qoydu. Bizim çox möhkəm dostluğumuz yarandı. Fikrət Əmirov ilk baxışdan çox zəhimli, çox ciddi bir insan idi. Ancaq onu yaxından tanıyanda özü kimi zərif, özü kimi yumşaq, mülayim, özü kimi şirin bir insan yox idi. O qədər gözəl bir insan idi. Fikrət Əmirov bilirsiniz ki, iri həcmli əsərlərin müəllifidir. Fikrət Əmirov bilirsiniz ki, simfonik, opera, balet əsərlərin müəllifidir. Və mahnı janrına demək olar ki, Fikrət Əmirov heç bir vaxt müraciət eləməmişdi. Mənim yaradıcılığıma, mənə inandığından Fikrət Cəmilviç mənim üçün bir silsilə mahnılar yazdı. Bu, 73-cü ildə oldu. Bu, mən səni araram, gülür ellər, toy mahnısı, neyləmişəm, göy-göl, bir silsilə mahnılar mənim üçün Fikrət Əmirov yazdı. Və hər zaman mən deyirəm, mən çox borcluyam Fikrət Əmirov varlığına. Mən çox borcluyam dahi ölməz bəstəkarın yaratdığı, yazdığı, mənə bəxş elədiyi, məni xoşbaxt elədiyi, məni sənət aləmində zirvə elədiyi əsərlərə. ildə, noyabr ayında Fikrət anadan olanda onda biz Gəncədə yaşayırdıq. Babamın evində idi. Böyük bizim bir balkonumuz vardı. Fikrət olanda o atamın Məşəd Cəmil Əmirovun arzusu idi. O olan kimi söyündüyündən bilmədi neynəsin. Bir neçə gündən sonra bizim o həyətdə Qurban Primov, Seyid Şunski, Musa Şunski, Ad Gözalı çoxsa yığışdılar, böyük bir bayram oldu. Bülbül də onda bizdə idi, böyük bir bayram elədi. Çünki atamın arzusu idi ki, onun oğlu olsun. Thank you.
Fikrət Əmirov musiqi yaradıcılığının zirvələrini fəth etmişdi. Bir-birinin ardınca yaratdığı təkrarsız əsərlər ona dünya şöhrəti qazandırmışdı. Artıq dünyanın məşhur musiqi kollektivləri Fikrət Əmirovun əsərlərini ifa etməyə can atır. Məmnuniyyətlə onun yaradıcılıq nümunələrini öz repertuarlarına daxil edirdilər. SSRİ Dövlət Simfonik Orkestrinin bədii rəhbəri və dirijoru Gennadi Rajzesvenskini də Azərbaycan musiqisi ilə bağlayan Fikrət Əmirovun yaratdığı ölməz əsərlər idi. Bəstəkarın məşhur Şur və Kürdovşarı simfonik muğamlarından sonra yazdığı və daha çox müasirliyi ilə seçilən Gülüstan Bayat Şiraz simfonik əsəri SSRİ Dövlət Simfonik Orkestrinin ifasında müvəffəqiyyətlə ifa olundu. Qazanılan uğurlar Fikrət Əmirovun dünya musiqi xəzinəsində layiqli yer tutmasına, dahilər sırasına ucalmasına səbəb oldu. Bu həm də klassik Azərbaycan musiqisinin təntənəsi, bəstəkarın məxsus olduğu Azərbaycan xalqının tanınması demək idi. Çox tariflə maraqlanırdı. İstədi ki, gəlsin Bakıda universitetə girsin. Bülbül dedi ki, əşi, sən nə tarif? Sənin atanın arzusudur ki, sən muzikant olasan, sən bəstəkar olasan, sən gəl, gedək Üzeyir bəyin yanına. Anam, Bülbül, Üzeyir bəyə ilə getdilər, bir də Fikrət. Orada Fikrət dedi, Üzeyir bəy dedi ki, sən mənim ən yaxın dostumun oğlusan. Mən də bilirəm ki, atanın arzusu olub ki, sən musiqi yolundan gedəsən. Odur ki, sən gəl musiqini davam elətdir. Başladı ilə birinci kursdan simfoniyalar, ondan qabaq iki muzika media yazdı. Ürək çalanlar, gözün aydın, çox yaxşı keçdi bu. Sonra bir neçə əsərlər yazandan sonra bu Bülbül ona məsləhət gördü. Qurban Primovla, Seyid Şunski, bir də Bəhrəm Mansurov başda bu muğam simfoniyalarını, çünki Fikrətin damarlarından musiqi axırdı. O istəyirdi, muğamı da çox sevirdi. Bax ki, sən gəl şu muğamı yazın. Azərbaycan musiqisindən bəhrələnə-bəhrələnə böyük əsərlər yaradan Fikrət Əmirov artıq bir çox xarici ölkə xalqlarının sevimli bəstəkarına çevrilmişdi. Sənətin ona gətirdiyi şöhrət sərhəd tanımadan bütün dünyaya yayılmışdı. O dövrdə SSRİ ilə Amerika Birləşmiş Ştatları arasında münasibətlərin gərgin olmasına baxmayaraq, Fikrət Əmirov musiqisinin qüdrəti bu ölkənin sərhədlərini də keçə bildi. Boston Simfonik Orkestri məşhur dirijor Leopold Stokovskinin müşayiəti ilə Şur simfonik muğamını Amerika tamaşaçılarına təqdim etdi. Bu, Amerika Birləşmiş Ştatlarında səslənən ilk Azərbaycan musiqi əsəri idi. İlahi musiqinin sehrinə düşmüş sadə Amerikalılar bu qüdrətli əsəri alqışlarla qarşıladılar. Fikrət Əmirovun əsərlərindəki ecazkarlıq, ilahilik, milliyyətindən aslı olmayaraq istənilən xalqın qəlbini fəth etmək gücünə malikdir. Fikrət Əmirov zirvəsindən günəş şüası kimi süzülüb gələn, dinləyicisini sehirləyən bu qeyri-adi musiqilər həm də xalqımızın ululluğunun, müdriklüyünün təsdiqiydi.
Sevda, yüzüğü sen kaytarmamsın. Öyle mi? Fikret Emirov yaratıcılığı, rengarenkliği, janr müxtəlifliyi ilə də seçilir. Səni sevirəm. Bəstəkarın kino filmlərə yazdığı musiqilər onun yaradıcılığında xüsusi yer tutur. Səhər bədii filmi üçün bəstələdiyi musiqi bənzərsizliyi, ecazkarlığı ilə yaddaşlara həkk olunub. Al, aslan, al, qoy hamı, hamı bilsin ki, mən səninlə. Atam məni sənə verməsə, özü rüsvay olacaq. Daha vaxtı, sağ ol, aslan. Mənim yarım sevdadır, candan əzizdir. Onu sevən ürəyim coşqun dənizdir. İnsaf et, yoruldum yol gözləməkdən. Mən səni sarmışım güldən çiçəkdən. Mənim yarım sevdadır, sevdalı gözəl. Bizim doğma ellərin maralı gözəl. Fikrət Əmirovun başladığı və zirvələrə ucaltdığı yol ona əbədilik bəxş edib. O, ölməz musiqilərində, qüdrətli əsərlərində həmişə yaşayır.
İllər, əsrlər keçsə də, Fikrət Əmirov daim xatırlanacaq. Və nə yaxşı ki, onun fəth etdiyi zirvəyə gedən yolun davamçısı var. Bülbül adına məktəbdə oxumuşam. Sonra köçmüşük Belçikaya. Orada Kral Musiqi Konservatoriyasını bitirmişəm. Babamın əsərlərini, ümumiyyətlə başqa əsərləri çalanda öz-özümə düşünürəm. Maraqlıdır. Görəsən babam bunu dinləsəydi, nə deyərdi?
Həmişə mənə elə gəlir ki, onun məsləhətinə ehtiyacım var. O məni dinləyəndə yəqin ki, deyərdi, yox, belə çalmaq olmaz, belə çalmırlar. Hanı sənin etirazların? Mənə elə gəlir ki, o sırf milli insandır. Nə qədər etirazla çalsam belə, bu yenə onu qane eləməyəcək. Konsertlərdə mütləq babamın əsərlərini çalıram. Hətta orkestrlə konsertlər çalanda belə. O konsertdə babamın əsəri çalınmasa belə, yenə mütləq bir şey tapıb ifa edirəm. Mən aşıq musiqisini xoşlayıram. Onun belə bir aşıq sayağı əsəri var. Aşıq musiqisi əsasında bəstələnmiş bu əsəri mən həmişə çalıram. Onu Belçikada, hətta Yapon skripkaçısı ilə çalmışam. Konservatoriyada bir növ imtihan konserti sayılan konsertdə də ifa eləmişəm. Mən ərəb mövzusunda konsert çalırdım. Onlar ömürlərində belə şey eşitməmişdilər. Mən onlara notun üzünü verdim. Konserti not ba not izləyirdilər. Bu onlar üçün çox maraqlı oldu. Sonra İzmirdə skripka, fortepiano və orkestr üçün konsert verdik. Bu konsert 55 il idi ki, çalınmırdı. Onu da deyim ki, orada notlar saxlanılan yer yanmışdı. Biz o notları bərpa elədik və çaldıq. Beləliklə, 55 ildən sonra ikinci premyera oldu. Atamdan danışanda həmişə birinci ağlıma nə gəlir? Atam çox məsuliyyətli insan idi. İşinə görə, münasibətinə görə işinə. Deməli, bu səhər tezdən durub həmişə bir stakan çay içəndən sonra işə başlayırdı. 2 saat çalışandan sonra biraz dincəlib, sonra yenə çalışardı. Günüzlər biraz istirahat edəndən sonra axşamlarında mütləq çalışırdı. Yəni, hər günü bunun işsiz keçmirdi. Atam çox müdrik və saf insan idi. İnsanlara münasibəti çox təmiz, ürəkdən həmişə insanlara hissiyyətini göstərərdi. Atam yaxşı dəmlənmiş bir çayı ləzzətlə içərdi. Mən də balaca vaxtımdan elə öyrənmişdim o çayı dəmləməyə. Tez-tez gəlib deyərdi ki, işdən sonra deyirdi ki, Sevqa bala, bir çay dəmlə, sən yaxşı dəmləyirsən, bir çay dəmlə. Yəni, xatirələr çoxdur. Yadımdadır ki, 65-ci ildə İngiltərə dəvət eləmişdi. Cambridge-də də getmişdi o vaxtı. Genati Rajdestrinski dijorluq edirdi. London Simfonik Orkestri atamın deməli Nizami simfoniyasını çalmışdır. Atam Londona tarla getmişdi. Yəni özü ilə tar götürmüşdü. Orada ona bir saat vaxt verdilər, yəni London televiziyasında. Atam orada bizim muğamları tarda ifa etmişdi. Əbədilik hər kəsə nəsib olmur.
Lakin Fikrət Əmirov öz istedadının qüdrəti sayəsində hələ sağlığında bunu qazanmışdı. İndi onun adı Gəncə Filarmoniyasının, Gəncə Kamer Orkestrinin, Azərbaycan Dövlət Filarmoniyası Mahnı və Rəqs Ansamblının, Gəncə Musiqi Məktəbinin adlarında yaşayır. Bəlkə də bu məktəbdə neçə-neçə Fikrət Əmirovlar, Qəmbər Hüseynlər yenə də yetişəcək.
Binbir Gece Baleti Fikret Emirov'un son eseriydi. Kim bilir yaşasaydı belki de daha nice minbul eser yaratacaktı. Tarihler değişecek, esirler, garineler geçecek. Fikret Emirov'un yarattığı ilahi musiki halkın kan yaddaşı kimi nesilden nesile ötürülecek, yaşayacak. Yaşaya yaşaya da Fikret Emirov hatırlanacak, anılacak. Kismetine ebedi yaşarlık düşen Azerbaycan halkı var oldukça yaşayacak. Hoşbeht talihli dahidi Fikret Emirov. Bir güne...